Ukraynadakı müharibə hesabına qazanc əldə edən Ermənistan Rusiyaya qərb sanksiyalarından yan keçməyə kömək edir. Bu barədə Euronews saytında dərc olunan məqalədə bildirilib. Qeyd olunub ki, Ermənistan münaqişədə birbaşa iştirakçı olmasa da, onun Rusiya ilə iqtisadi əlaqələri tənqid obyektinə çevrilib. Xüsusən də malların yenidən ixracı və sanksiya altında olan şirkətlərlə beynəlxalq bazar arasında ticarətə yardım etməsi bu tənqidlərə yol açıb. Ermənistanın Rusiya ilə iqtisadi münasibətləri isə Qərbin sanksiyaları fonunda daha da çəklənib. Belə ki, iddialara görə, ötən il iki ölkə arasında ticarət dövriyyəsi 7,4 milyard dollar təşkil edib. Bu ilin birinci yarısında isə bu göstərici 2,5 dəfə artaraq 8,3 milyard dolları ötüb. Hazırki templə davam edərsə, bu göstərici ilin sonuna qədər 14-16 milyard dollara çata bilər. Ermənistanın diplomatik səylərinin həqiqətən səmimi olduğunu və ya müharibə kontekstində faydalanmağa yönəlmiş təfriqəçi manevrlər olduğunu müəyyən etmək yetdikcə çətinləşir deyə məqalədə qeyd olunub.